Qaldı ki, burada bəzi insanlar sual verirlər ki, sizin məqsədiniz nədir? Bizim məqsədimiz ondan ibarətdir ki, Azərbaycanda dəyişiklik etmək və bizim özümüz də gəlib o hakimiyyətin daxilində təmsil olunmaq. Mən şəxsən Azərbaycanda yeni hakimiyyət dəyişərsə, gəlib o hakimiyyətin daxilində təmsil olunmaq istəyərəm. Və olacağım. Məsəl üçün mən Göyçayı götürüm. Orxan götürsün Masallıyın. Nə bilim, hər hansısa bir gənc götürsün başqa bir rayonu. Ay, indi yəni vaxtımız yəni azdır. Zamanımız azdır. Bu zaman ərzində nə gördük, gördük. Az azından Göyçədə bir icra hakimi olsam.